ne düşünürüm? Beyində fikirləşirəm ki, nə yaxşı məqda gələndən Instagrama çox az girirəm. Etdimi olar ki, girmirəm. O paylaşımları akşam yatanda bir dənə paylaşıram. Veya gündüz bir dənə 5 dəqiqə vaxt edib paylaşıram. Yəni, daha çox ibadətlə məşğul olam da. Və indi kitab oxuyuram əlimdə, yarısını oxuyuram. Və oxuya-oxuya özümə fikirləşirəm ki, niyə mən evdə bu qədər ibadət eləmirəm? Niyə mən evdə baxdığı Instagrama, TikTok'a bu şeylərə sərf edirəm və yaxud hansısa seriala sərf edirəm və yaxud da ki, adi insanlarımızdan da, yəni belə deyək də, ya hansısa verilişə baxırlar, ya hansısa verilişin verilişə öz həyatlarında yaşayırlar, girdilər o qədər köklənirlər ki, onun içində də. Ta gələn həftəni gözləyirlər ki, gələn həftə gəlsin, biz bu şeyə baxaq, görək nətər oldu. Yəni, belə baxanda Allah hər yerdədir və hər yerdədir. Nəinki tək mən Mədinə şəhərindəyəm, burada Peyğəmbər sallallahu əleyhi və səlləmin mübarək qəbri burada yerləşir. Sonra 4 dənə imamımızın qəbri burada var. Yəni, bura gəlmişəm, müəyyən bir pul məbləği ödəmişəm və fikirləşirəm ki, bu gəldiyimə görə ibadət eləməliyəm, vaxtımı gözəl keçirməliyəm. Axı, bu vaxt həmişə mənimdir, bu vaxt həmişə mən yaşayıram, axı, bu vaxt mənim ömrümdən gedir, elə deyilmi? Nəinki ziyarətdə, həmişə belə olmalıdır. Amma maalesef, yəni biz bunu bilsək də, bunu etmirik. Bası var. Edənlər də var, maşallah, bizim aramızda, amma yenə də ziyarətə gələndə etdiyimiz qədər evdə bunları etmirik. Allah bizləri bağışlasın. Sadəcə olaraq gəldi, içimdən gəldi, istədim çəkən paylaşam, danışam sizlərlə. Özümə Wi-Fi götürməmişəm. Burada gigabayt götürməmişəm, çünki fikirləşdim ki, mənim çox vaxtım alacaq. Onunla danışacağım, onunla danışacağım, o deyəcək, bu danışacaq, o zəng eləyəcək, nə tərsən, yerin nə tərdi, nə harsan, nə insan, görüntülü zəng eləyəcək. Fikirləşdim ki, daha çox vaxtımı ibadətə ayırıram. Ki, mən kiməm ki, kimə sahib verirəm, yox, səsla, tövbə, səsla, seçkimi ki. Biz də öyrənirik. Sadəcə gəldi, istədim sizlə bölüşəm. Ki, mənim sözümdən hansı bir təsir qoya bilər. Belə dostlar, sizə yaxşı baxan, Allah əmanət olun. Mən bunları çəkirəm burada. İnşallah atələ gedəndə onda yüklənəcək telefonda. Amma indi vaxt gəldi, gəldi içimdən ona görə çəkdim. Deyəcəksiniz ki, yaxşı gigabayt götürməmsəsə, məcdə necə danışırsan? Onun həyatını qurtdalamaqdansa inşallah öz həyatımızı yaşayaq. Onun həyatını yaşamaqdansa öz həyatımızı yaşayaq. Allah ömrümüzə bərəkət versin. Allah qulaqlarımızın, atamızın, anamızın günahlarını, nələrimizin, nələrimizin, babalarımızın günahlarını bağışlasın. Allah boynumuzda haqqı olanların günahlarını bağışlasın. Allah bizi bağışlamamış canımızı almasın. Sevdiklərimizin günahlarını bağışlasın. Evlatlarımızı qorusun. Evlatlarımızı sədaqətlər ömür nəsib eləsin. Bizi evlatlarımızdan imtahana, evlatlarımızla bizdən imtahan etməsin. Amin inşallah. Elə inşallah sabahların gözəl. Sabah bizim burada axırıncı günümüzdür. Buradan da inşallah Məkkə evinə gedəcəyik. Daha doğrusu sabahın ibadətləri var, ümrə ibadətləri var. Ümrə kiçik həc ziyarəti sayılır, belə deyim. Bu bir hazırlıqdır da. Qismət eləsin, həc ziyarətində qismət eləsin inşallah. Yəni, sabahların rüzgəyə baxmaq olmaz, of demək olmaz, avcıqana sənin işləri vurmaq olmaz, kimsə sənin ayağı var, taqdaladı, əzdisə ona deyə bilməsən, ey, neymirsən, dayan. Sabah çətin bir gündür inşallah və gözəl bir gündür. İnşallah əməlimiz batil olmasın. Nə isə bir dənə rüzgəyə baxdınsa və yaxud nə isə bir şey, hərəkətlər var da, müəyyən hərəkətlər, onları çalışıb. Sabah etdikdən sonra sizə açıqlamasını verərəm inşallah. Belə, səhvəmi izləməyə davam edin. İnşallah bərabər ibadət edək. Ən son xəbərləri PrimeTime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.